həmin gün döyüş əməliyyatları əsasən Ağdərə, Xocavənd, Füzuli, Zəngilan və Qubadlı istiqamətlərində davam etdi. Düşmənin hücum cəhdlərinin qarşısı alındı. Ermənistan silahlı qüvvələri itki verərək geri çəkildi. Döyüşlər başlayandan bu yana düşmənin çoxlu sayda canlı qüvvəsini və döyüş texnikasını məhv etmişik. İşğalçı ordunun xeyli sayda canlı qüvvəsi eləcə də olsa zenit raket kompleksi, 3 ədəd BM-21 qrad yayılım atəşli reaktiv sistemi, 6 ədəd D-30, 5 ədəd D-20 və 1 ədəd D-44 topu, 2 ədəd 2A-36 Giyasind B topu, 1 ədəd 120 mm mina atan, 1 ədəd konkurs tank əleyhinə raket kompleksi və avtomobil texnikaları sıradan çıxarıldı. Mübarizə tək cəbhə boyu ərazilərdə aparılmırdı. İnformasiya cəbhəsində də düşmənə layiqli cavablar verildi. Həmin gün Prezident İlham Əliyev Almaniyanın ARD və Rusiyanın Interfax agentliyinə müsahibələri vasitəsilə Azərbaycanın haqlı mövqeyini bir daha dünyanın diqqətinə çatdırdı. Oktyabrın 10-da humanitar ateşkəs elan olunmuşdur. Növbəti gün onlar Ermənistan ərazisindən Gəncəyə balistik raket atdılar. Yəqin ki, siz bunun səbəb olduğu dağıntıları görmüşsünüz və 10 mülki şəxs öldürülmüşdür. Onlar deyirlər ki, bunu onlar etməyiblər. Lakin bu açıq aydındır. Çünki balistik raketlərin buraxılışı peyk vasitəsilə müşahidə edilir. Beləliklə, Minsk qrupunun 3 həmsədr ölkəsi əlbəttə ki, bunu kimin etdiyini bilirlər. İkinci dəfə onlar eyni şeyi etdilər. Onlar ateşkəs elan olunduqdan 2 dəqiqə sonra onu pozdular. Üçüncü dəfə isə onlar dünən Bərdəyə kasetli raket atanda bunu etdilər. 4 nəfər öldürülmüşdü. Onların arasında 7 yaşlı bir qız var. Və Bərdə növbəti dəfə təxribatların hədəfi oldu. Oktyabrın 28-də də humanitar ateşkəs rejimini kobud şəkildə pozan Ermənistan silahlı qüvvələri Bərdə şəhərini Smirç yayılım ateşli reaktiv sistemindən hədəf aldı. Bərdə terrorunda şəhərin fərqli məkanlarına eyni anda raket zərbələri endirilsə də, ən çox dəhşətli mənzərə bax bu gördüyünüz meydanda yaşandı. Çünki burada qətl edilən insanların çoxu öz avtomobilinin içərisində yanaraq can vermişdi. Həmin gün Ermənistan ordusunun Bərdəni raket ateşinə tutması nəticəsində həlak olanların sayı 20-ni ötdü. Bu müharibə cinayətində 82 nəfər yaralandı. Bugünkü günə kimi mən xatirimdən çıxmır. Erməni vəhşidir. Kasetini dağıldı Simeş tipli raket. O məhv elədi də, başım bir tərəfi yoxdur, çıx oldu, gözüm çıxıb, əlim invaliddir, başımda qəlpə. Həm yoldaşım, həm oğlum şəhid olub, vətən uğrunda gediblər, torpaqlarımızın uğrunda gedibdilər. Bu günləri biz, onlar vətən uğrunda getməsəydi bütün şəhidlərimiz, bugün biz bu torpaqda yaşaya bilməzdik, bugün biz burada ola bilməzdik. Çox böyük bir partlayış oldu, partlayış o qədər güclü oldu ki, bir anlıq qulaqlarımız nə işdi, nə o qədər toz, duman, qara tüstü qalxdı ki, gözlərimiz bir anlıq görmədi. Elə baxdım ki, maşının içində yaralanmışam, maşınım yanır. Qapını bir təyər açdım, gördüm ki, ayağım sallanan vəziyyətdə maşından bir təyər çıxdım. Bərdə sakinlərinin qısası yerdə qalmayacaq. Amma düşmən cavabsız qalmadı. Ordumuzun döyüş meydanındakı ardıcıl qələbələri ilə Bərdə terrorunun təqsirkarlarına layiqli cəza verildi. Azərbaycan ordusu Ermənistanın Bərdəyə düzənlədiyi saldırıyı cavabsız bıraxmadı. Bu cinayətlərdə əli olanlar Bakıda İstintaq Təcridxanasında hakim qarşısına çıxacaqları günü gözləyirlər. Nuray Mustafa, Elnur Tofiq, ASTV Xəbər.